canı dildə sevəcək vətəni. Çünki vətən müqəddəsdir əzizdir. Vətənimin göz oxşayan çölü var, dənizi var, meşəsi var, gölü var. Bu vətəndə biz olarıq yaşayan, çünki vətən müqəddəsdir əzizdir. Hər qarışı göz oxşasa vətənin, cənnətdir bu ölkəmiz hər bitənin. Göz dağıdır Azərbaycan düşmənin, çünki vətən müqəddəsdir əzizdir. Soldurub baharını, gətirdi sərt qışını. Axıdıq bu yerlərdə düşmənin göz yaşını. Dəmir yumruqla əzdik onun murdar başını. Bu yol qeyrət, cəsarət, bu yol hünər yoldur. Bu yol Şuşaya gedir, bu yol zəfər yoludur. Ali baş komandamız, yaşa var ol, yüz yaşa. Yollarında tikan olsa, yenə yolu minim sənə.